Azərbaycanda sosial sahibkarlıq, mövcud vəziyyət və perspektivlər mövzusunda forum keçirilib. Sosial sahibkarlıqla məşğul olan və ya biznes fəaliyyətinə maraq göstərən vətən müharibəsi qaziləri və əlilliyi olan şəxslərin də qatıldığı forumda sosial sahibkarlığın əhəmiyyəti, bu sahənin ölkəmizdə inkişafı və təşviqi istiqamətində görülən işlər barədə fikir mübadiləsi aparılıb. Sosial sahibkarlıqla məşğul olan və ya biznes fəaliyyətinə maraq göstərən vətən müharibəsi qaziləri və əlilliyi olan şəxslərin də iştirak etdiyi forumda qeyd olundu ki, şəhidlərin ailə üzvlərinin və qazilərin işlə təminatı məqsədilə başlatılan məşğulluq marafonuna artıq 505 işə götürən qoşulub. 2446 vakansiya təqdim edilib. Bu vakansiyalar üzrə işlə təmin olanların sayı 702-yə çatıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev həssas əhali qruplarının, əlilliyi olan şəxslərin əmək bazarına çıxışı və məşğulluq, kiçik biznesə yerlənmə imkanlarının artırılması üçün aparılan işlərdən danışdı. Sosial siyasət tək sosial ödəniş deyil, tək sosial müdafiə deyil. Sosial siyasətin ən önəmli istiqamətlərindən biri də məhz məşğulluqdur. Və məşğulluğun da hər halda ən önəmli istiqamətlərindən biri sosial sahibkarlıqdır. Bugün əmək müqavilləri bazasında əlilliyi olan şəxslərin əmək müqavilələrinin sayı təqribən 70 mindir. Yəni, ümumi əmək müqavilələrinin 4,1%. Düzdür, son 3 ildə kəskin artımımız olub. Başlanğıcda bu 2% idi. 2 dəfədən artıq artıbdır. Amma hədəfimizə hələ çatmamışıq. Bu ilin yanvar-avqust ayları ərzində 950-li olan şəxs həm kvota, həm də ictimai işlər proqramı üzrə işlə təmin olunub. 1045 nəfər əlilliyi olan şəxs isə özünə məşğulluq üzrə təlimlərə cəlb olunub. Həmçinin Heydər Əliyev Fondunun Regional İnkişaf İctimai Birliyinin Sosial Bağlar layihəsi üzrə 625 az təminatlı ailə üçün bağçılıq təsərrüfatları yaradılıb. Özünə məşğulluq proqramını qeyd edelim. 2017-ci ildə cəmi 1000 ailəni əhatə edirdi. 2018-ci ildə artıq 5000 ailəni əhatə elədi. 19-cu ildə 9-10 min ailəni əhatə elədi. 20-ci ildə 12 min ailəni əhatə elədi. Bu il 15-16 min ailəni əhatə edəcək. Yəni 15-16 min ailənin öz kiçik təsərrüfatını yaratması, sahibkarlığa başlaması kiçik orta sahibkarlığın inkişafına çox böyük dəstəkdir Azərbaycan miqyasında olan bir ölkə üçün. Forum çərçivəsində əlilliyi olan şəxslərin əl işlərindən ibarət sərgi təşkil olundu. Samir Oruç, Xalid Əliyev, Xəbərlər.